Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Alim Qasımovun xanəndə qızı Fərqanə Qasımovadan xəbər var. Fərqanə sosial media hesabından yeni paylaşım edib. O qızı ilə olan bir fotosunu Instagram hesabından sevənləri ilə bölüşüb. Xanəndənin bu fotosu qısa zaman ərzində yüzlərcə bəyəni və şərh alıb. Sözü gedən fotonu sizlərə təqdim edirik. Buyurun, izləyin.